Salam hörmətli izləyicilərimiz, xoş gördük sizləri. Bu gün Masazır qəsəbəsi, Masazır qəsəbəsinin mərkəzində, mərkəzi yolun, ana yolun, prospekt yolun üzərində 9 mərtəbəli binanın 7-ci mərtəbəsində super qanuni 3 otaq, 91 kvadrat yaşayış sahəsinə ibarət olan 3 otaqlı super təmirli mənzilimizi sizlərə təqdim edirik. Super ev, sənəd, müqavilə, evdə də gördüyünüz bütün əşyalar qiymətə daxil qalacaq. Böyük vitraj pəncərələri var. Super təmirli evə təmirə aid iş görmədən evdə yaşaya biləcəksiniz. Qiymət çox sərfəlidir. 125 min manatdan satışa çıxıb. Real müştərilərə təbii ki, endirim olunacaq. Mənzilimizdə bir salon, 2 yataq otağı, mətbəx ayrıca olaraq, sanitar qovşaqlarımız ayrı olaraq 3 qanuni otaqdan ibarətdir. Giriş isə sanitar qovşaq hamam otağı döşəmədən isitməli. Bu bir otağımız. Super görkəmli, qəşəng forma, super təmirli, radiator, kombi, hər bir şərait var. Binada qaz var, lift var, 24 saat mütəmadi intensiv olaraq kommunal xətlər fəaliyyət göstərir. Yeni xatırladım, 9 mərtəbəli binanın 7-ci mərtəbəsi, yaşayışın 7-ci mərtəbəsi, qanuni 3 otaq, 91 kvadrat olan təmirli super mənzilimiz 125 min manatdan satışa çıxıb. Bu isə mətbəximiz, super mətbəxdə balkon var. Evimizdə 2 ədəd kondisioner var. Bir salonda, bir yataq otağında qiymətə daxil qalacaq. Balkonunu görürsünüz. Bax, bu evin kombisi. Bu da bir kondisionerimiz. Qaz xəttini görürsünüz. Hal-hazırda binada aktivdir. Bu da kombi hissəmiz, hörmətli balkon hissəmiz. Mətbəximiz də super geniş formada. Mətbəx mebellərimiz tavana qədər hündürlük, yığılıb montaj olunub. Paltaryan, qabyan üçün əlavə yerlər qoyulub, mikrovalnovka, fırın üçün yerlər, suyu, hər bir şey qaydasında super bir evimiz, mənzilimiz. Bu isə ikinci bir yataq otağı, super. Burada da kondisioner var. Çilçıraqlar yerində, super təmir. 91 kvadrat, qanuni 3 otaq mənzilimiz 125 min manatdan satışa çıxıb. Real müştərilərə mütləq qiymətdə endirim olunacaq. İndi isə sanitar qovşaqlar təqdim edim sizə. Bax, bu da bu sanitar qovşaq hissəmiz. Bu isə hamam otağımız. Burada hər şey görüş qaydasındadır. Əlavə olaraq duş kabin var. Qəşəng bahalı asma tavan, duş sistemi, hər bir şey, quruducu, moykası, hər bir şey qaydasında döşəmədən isitməli. Bax, bu cür gözəl evimiz, 91 kvadrat yaşayış sahəsindən ibarət olan evimiz, qanuni 3 otaqlı, 125 min manata satışa çıxıb. Qiyməti super, doğrudan da super. Bu qiymətə evlər 140-145 min manatdan satışa çıxır. Bu isə sizin üçün bir sürpriz olsun. Yenə də real alıcılara endirim olunacaq. Buyurun, hörmətli izləyicilərimiz, söz sizdə. Diqqətinizə və izlədiyiniz üçün sizlərə təşəkkür edirəm.